Necə bəxti qavrə gəldi, elə bəxti qavrə getdi, 33 yaşımda öldü, bu da bir işarə getdi, hansı gün bu qar qərdəşim, ölər ey məzarə getdi, kaş o gün biz də gedəydik, o həmin məzar içində, o həmin məzar içində, hansı gün bu qar qərdəşim, ölər ey məzarə getdi, kaş o gün biz də gedəydik, o həmin məzar içində, o həmin məzar içində. Bu qarın ölüm nə çoxsu, verir ayrı cür marağı, ki yeşi narkoman idi, edir ayrı cür sorağı, soqasan o fit insana, bir dənə uydu bıçağı, çəkəsən üzü yuxarı, dartəsən üzü aşağı, tökəsən için salatın, görəsən nə var içində, görəsən nə var içində. Hansı gün bu qar qərdəşim, ölər ey məzara getdi, çaş o gün biz də gedəydi, o həmin məzar içində, o həmin məzar içində. Ölməmişdən qabaq ancaq, kəbəd haqqında deyərdik, bugün haqqında deyərdik, dünən haqqında deyərdik, şəhid haqqında deyərdik, vətən haqqında deyərdik, Hüseyn haqqında deyərdik. Həsən haqqında deyərdik, onun üçün seçilirdi, o qədər vüqar içində, o qədər vüqar içində. Hüseyn haqqında deyərdik, Həsən haqqında deyərdik, onun üçün seçilirdi, o qədər vüqar içində. O qədər vüqar içində, hansı gün vüqar qərdəşim, ölər ey məzarə getdi, çaş o gün biz də gedəydi, o həmin məzar içində.